Gələcəkdə daha maraqlı dərslər alacaqlar və daha başqa fənlər keçəcəyik biz. Sən xarici ölkələrdə olmusan yəni? Bəli, olmuşam. Oranın təhsil sistemi ilə Azərbaycan təhsil sistemi arasında fərq varmı? Necə hissediyorsun? Məktəbdə oxuyanda çox fərqli idi məncə. Həm oxumaq, həm də ki, elə bil ki, necə geyim, hər şey. Amma bura daxil olandan ki, elə bil ki, fərqli olmamışdı. Elə bil ki, mən xaricdə oxuyuram, burada oxuyanda. Praktiki fərqi yoxdur. Orta məktəbdə fərqi çox idi. Bizdə təhsil bugün deyirlər ki, təhsil mütəxəssisləri ümumiyyətlə biraz ağırdır. Yəni uşaqlar yəqin ki, özündə müşahidə edirsən, çox yorulur, çox ağır sumkalar götürürlər, bundan valideynlərdən narazıdır. Sən necə? Məsələn, xaricdə belə şeylərlə rastlaşmamısan? Yox, rastlaşmamışam. Amma deyim sizə, burada da rastlaşmamışam. Məncə burada heç kim özünü ağır hiss eləmir. Məktəbdə vardı, deyim. Londonda çox saylı onlarla Azərbaycanlı zəngin, oliqar, nazir çox böyük mülk sahibidir. Onların böyük bir hissəsi elə bir küçədədir. Hətta onların mülkləri bir küçədədir. Onlar vaxtilə o qədər özlərini cəzasız sayıblar ki, bir küçədən demək olar ki, bir onlarla oliqarx böyük, varlı, deməli, bahalı villalar, böyük evlər alıblar Londonun bir bahalı məhəlləsindən. İndi artıq Britaniya qanunvericiliyi onlarla mübarizə başlayıb. Korrupsiya ilə mübarizə başlayıb. Yəqin ki, bizim tamaşaçılarımız bilir. Nazarbayevin, Qazaxıstanın hələ də milli lideri olan Nazarbayevin qızı Dariga senatın sədrliyindən istifaya getdi. Çünki nəvəsi bugün Qazaxıstan kimi ölkəyə bu qədər strateji, varlı, hər halda Azərbaycandan daha üstün mövqeləri olan bir dövlətə de facto nəzarət edən şəxsin nəvəsi korrupsiya işində ifşa olundu. Qızı həmin bu korrupsiya işinin qurbanı oldu və indiki o Nazarbayevin özünün təyin elədiyi prezident onu senatın rəhbərliyindən uzaqlaşdırdı. Deməli, artıq korrupsionerlərin iqtidar olması dövrü dünyada bitir. Bax, Azərbaycan hakimiyyətinə bir bəd xəbərdir bu. Artıq zaman dəyişir. Hətta vaxtı ilə korrupsionerlərin özü üçün cənnət hesab elədiyi, çünki heç bir deklarasiya tələb olunmurdu, gəl buradan mülkiyyət al, status qazan. London artıq onlar üçün olub bir cəhənnəm əzabı. Artıq deməli Londonda vaxtı ilə aldıqları böyük əmlaka görə indi onların baş ağrı. Yer gəlmişkən, London demişkən, bu hökumətin deməli sözçüləri. Hökumətin sözçüləri də elə hansı ağılda olacaq ki, onlar da təqribən bilinir də. Deməli, bu adamlar uzun illərdir mənim övladımın orada oxumağından istifadə eləyib, mənim güya Londonda hansısa əmlaklarım olması ilə bağlı yalandan danışırdılar. Nələr demirdilər, nə bilim, butiklər, evlər, villalar, obyektlər və s. və ilaxır. Yəqin ki, tamaşaçılar da eşidiblər bunu. Bəs indi təzə qanunla ham araşdırılır, şəffafdır bu. Niyə oradan bir Əli Kərimlinin özünün, övladlarının adına bir 2 otaqlı ev çıxmır? Mən danışmıram orada. Nə bilim, deyirdilər ki, hansısa ticarət mərkəzləri var, böyük obyektlər var, holdinglər var, nələr var. Niyə heç nə yoxdur bəs? Axtarıb tapsınlar, mənim əmlakımı mənə qaytarsınlar. Niyə yoxdur? Yoxdur, yalan danışırdılar. Amma bunların icra başçısının da, idarə rəisinin də, Nazirliyin şöbə müdürünün də, bütün Avropa boyu və Londonda əmlakları var. İndi artıq o zəng bütün korrupsionerlər üçün çalınır. İndi Azərbaycan hakimiyyəti bilməlidir ki, necə bu iş keçmiş bankirlə bu iş bitmədi, indiki nazirlə də bitməyəcək bu iş. Korrupsionerlərə dünya dar olacaq başına və dünya dəyişir, artıq köhnə korrupsiya yolu ilə dövlətləri idarə eləmək mümkün olmayacaq. Azərbaycan xalqı isə buradan o nəticəni çıxarmalıdır ki, əgər ölkənin bütün mənalarda ən kasıb nazirliyi olan Mədəniyyət Nazirliyində hətta bu qədər böyük bir yeyinti olubsa, indi görün Azərbaycan xalqının həqiqətən də bütün varidatı özündə qalsaydı, biz nə qədər zəngin yaşayardıq. Bax, bunu xalqımız bilməlidir ki, bugünkü bu məşəqqətin səbəbi bizi idarə eləyənlərin oğru və azgöz olmasıdır. Özdə ikisi bir arada. Tək oğru olsaydılar, biraz çox azgöz olmasaydılar, yenə cəmaata da bir şey çatardı. Amma həm oğru, həm azgöz doymaq bilmədiklərinə görə 100 milyarddan artıq vəsait oğurlanır.